Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh. Ve eşhedü enne Muhammeden abduhu ve rasuluhu. Amma ba'd. Yine dersimize devam edelim. Müellif rahimahullah buyurur ki: اعلم أرشدك الله لتاعته أن الحنيفية ملة إبراهيم أن تعبد الله وحده مخلصا له الدين وبذلك أمر الله جميع الناس وخلقهم لها. Müellif buyurur ki, bil ki emir formasındadır, bil Allah seni öz itaətinə yönətsin, həqiqətən İbrahimin dini olan, milləti olan hənifilik, hənif dini tək Allaha, bütün dini ona ixlaslı olaraq ibadət etməyindir. Allah Taala bütün insanlara bunu əmr eləyib və onları bunun üçün yaradıb. Yəni, fikir verin, müəllif birinci, rahimahullah, burada əmr edir. Əmr formasında gəlib ki, اعلم ارشدك الله لتاعته. Bil, Allah səni öz itaətinə yönətsin. Bil ki, Allah səni öz itaətinə yönətsin. Yəni, müəllif bu kəlmə ilə, bu kəlmə ilə, bil kəlməsi ilə, bu əmr formasında olan kəlməsi ilə bizə bildirmək istəyir ki, demək istəyir ki, qarşıda gələn mövzu çox mühüm və əhəmiyyətli bir mövzudur ki, sən qulaqlarını və qəlbini bu mövzuya açasan, tam qulaqlarını açasan, diqqətli olasan və qəlbinlə də başqa şeyə qarışmasan. Bu mövzu çox mühüm mövzudur. Bunu bilməsən, eləm, bil. Yəni, bu məsələ bilinəcəyi lazım olan məsələlərdəndir. Hansı ki, müəllif rahiməhullah bunu bəyan eləyəcək. Və bu məsələdə mütləqdir ki, insan elmli ola, bilə. Bu məsələdə zən fayda vermir. Əksinə, insan bu məsələni bilməlidir və qəlbində tam yəqinliklə bu məsələyə nə etməlidir? Etiqad etməlidir. Elm və etiqad olmalıdır. Zən bu məsələdə nə etmir? Fayda vermir. Ona görə də bu insan faydalanacaq bu məsələdən. Kim ki bilib, etiqad edib öz qəlbi ilə və onda heç bir şək şübhə yoxdur bu məsələdə. Deyir ki, Allah səni öz itaətinə yönəlsin. Bu da yönətsin. Yəni, bu da müəllifdən ikinci duadır. Yəni, görün, müəllif necə gözəl kitab yazır. Və deməli, müəllifin xüsusiyyətlərindən biridir ki, elm tələbəsinə, elm tələb eləyənə, öz kitablarını oxuyanlara duasını artırıb, çoxlu dua eləyir. Bu da rəhmətə olan bir dəlildir. Bu da alimin sifəti, alimin əlamətidir. Alim bu xüsusiyyətdə olmalıdır, bu simada olmalıdır, bu sifətdə olmalıdır. Sadiq alim o alimdir ki, hansı ki dəvət etdiklərinə qarşı qəlbində rəhmət var. Rəhmətlə dəvət eləyir onları. Onların üzərində olan zəlalətə, bidətlərə, şirklərə görə üzülür. Bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin xüsusiyyətlərindən idi. Peyğəmbər sallallahu aleyhi və səlləm müşrikləri, qövmini dəvət eləyəndə, onlar dəvətini qəbul etməyəndə Peyğəmbər sallallahu aleyhi və səlləm üzülərdi, kədərlənərdi. Və eləcə də alim bu sifətlə sifətlənməlidir. Əgər biz və tüm müsəlmanlar Peyğəmbər sallallahu aleyhi və səlləmin yolu ilə gedir isə, onun ümmətindən isə dəvət etdiklərimizə qarşı rəhimli olmalıyıq, rəhmət bəsləməliyik və istəməliyik ki, onlar Allahın dinini qəbul etsinlər, onların haqqı qəbul etdiyinə görə sevinməliyik, azğınlıqlarına görə üzülməliyik. Amma indi bəzi insanlar var ki, bir nəfər zəlalətə düşəndə sevinir. Əlhəmdülillah, filan kəs də kafir oldu. Əlhəmdülillah, filan kəs müşrik imiş, elə müşrik oldu. Əslində, insan, həqiqətən, qardaşlar, fikir verin, Allah kimdir? Allah layiqdir ki,
ona ibadət olunsun və ona heç bir şey şərik qoşulmasın. Allah layiqdir ki, ona itaət olunsun, ona asi olunmasın. Əgər sənin qəlbində Allaha qarşı əzəmət varsa, qəlbində Allahın tohidi varsa, kamildirsə və qəlbində Allahı əzəmətləndirirsənsə, sən tohid əhlinin çoxaldığına görə sevinməlisən, azaldığına görə kədərlənməlisən. Kiminsə zəlalətə, bidətə düşdüyünə görə kədərlənməlisən. Çünki o hansı Rəbbə asi olur, hansı ki o layiqdir ki ona itaat olunsun. O layiqdir ki ona ibadət olunsun. Amma sən sevinirsənsə kiminsə zəlalətinə, bu çox təhlükəli məsələdir. Ona görə də insanlar, yəni əl-cəzə min cinsil əməl. Kim ki insanların hidayətinə səbəb olursa, Allah Taala onun hidayətini artırır. Kim ki insanların azğınlığına, azmasına səbəb olursa, Allah da neynir? Allah da onun bəlasını artırır və azğınlığını artırır. Ona görə fikir verin, yəni müəllifdən, rahimahullahdan, alimin sifətinə baxın, dua etdiklərinə qarşı qəlbində rəhmət var. Müsəlmanlara qarşı qəlbində rəhmət var. İnşallah ki, müəllifin müsəlmanlara, kitabın oxuyana dua etməsinin səbəbi də onun qəlbində olan onlara qarşı rəhmətdən irəli gəlib. Deyir ki, Allah səni öz hidayətinə yönəlsin. Həqiqətən, müsəlman Allahın onu haqqa yönətməsinə möhtacdır. Möhtacdır ki, Allah onu doğru yola yönətsin. Allah onu xeyrə yönətsin. Allah onu haqqa yönətsin. Necə ki, şair deyir ki, İzə ləm yəkun avnun minəllahi lilfətə fəəvvəlu mə yəcni aleyh iştihəduhu. Əgər Allahdan cavan üçün yardım olmasaydı, ona ən birinci zərər verən onun elə öz çalışmağı olardı. Öz çalışmağı olardı bir zərər verən. İnsan təbiəti, insanın təbiəti odur ki, insan zalimdir, cahildir. Allahın müvəffəq etdiyindən başqası müvəffəq olmur. Allahın hidayət etdiyindən başqası hidayət olunmaz. Necə ki, Allah Taala qüdsü hədisdə buyurur ki, Yə ibədi, ey mənim qullarım, kullukum qallun illə mən hədəytuhu. Mənim hidayət etdiklərimdən başqa hamınız azmısınız. Fəstəhduni əhdikum. Məndən hidayət tələb edin ki, hidayət istəyin ki, sizə hidayət edəm. Deməli, insan hər hərəkətində, hər sükunətində Allahın onu yönətməsinə, hidayət etməsinə nədir? Möhtacdır. Ən əzəmətli və ən vacib şey ki, qul Allahdan istəyir ki, onu yönətsin, bu da nədir? Haqq yoluna yönətmək istəməsidir ki, Allah qulu haqq yoluna yönətsin, doğru yola yönətsin, Allahın sevdiyi itaətlərə yönətsin, Allahın razı qaldığı əməllərə yönətsin, Allahın sevdiyi əməllərə yönətsin, sevdiyi şeylərə yönətsin. Neçə-neçə insanlar var ki, əməl edir, çalışır, sərf edir, lakin düz yola müvəffəq olmur. Necə ki, sahabi deyir ki, neçə-neçə xeyir istəyən var ki, ona o xeyirə nail olmayıb. Lakin, qurtulan kimdir? Yəni, qurtuluş kəlməsi elə bir kəlmədir ki, özündə bütün xeyirləri cəm eləyir. Həqiqi qurtulan odur ki, hansı ki, həmin insanı Allah Taala müvəffəq eləyib ki, onun bütün çalışmağı Allahın razılığındadır. Müvəffəq olan insan budur. Xoşbəxtliyə nail olan budur. Hansı ki, Allahın itaətinə yönəlib. Allahın itaətinə hidayət olunub və bununla da onun əməli
səmərə verər və Allah qatında fayda verər. Sonra gördüyünüz kimi rahimehullah buyurur ki, dua etdikdən sonra Ennel hanifiyyətə millətə İbrahimə ən ta'budallaha vahdahu muhlisən lahuddin. Həqiqətən İbrahimin milləti, yəni dini olan hənifilik nə deməkdir? Tək Allaha dini ona ixlaslı olaraq ibadət etmək deməkdir. Yəni bütün dinini Allaha ixlaslı et. Bütün əməllərini, istəyir zahiri əməllər olsun, istəyir batini əməllər olsun, İslamdır, imandır, ehsandır. Bütün bu əməllərində Allahı təkləşdir və bütün bu əməllərində məqsədin yalnız Allahın rızalığını qazanmaq olsun. Başqa heç bir məqsəd olmasın. Yəni, hənif dini budur. Allaha bütün dinini on tək ona ixlaslı olaraq ibadət etməndir. Bütün dinini, yəni bütün əməllərini, istəyir zahiri o əməllər olsun, istəyir batini əməllər olsun, İslam, iman, ehsan, bütün bu əməllərində Allahı təkləşdirirsən, Allahdan başqasına ibadət etmirsən, və həm də Allahdan başqasının razılığını diləmirsən, başqa məqsədən eləmirsən. Yalnız nə olur məqsədin? Allahın razılığını qazanmaq. Heç bir başqa məqsədlə eləmirsən. İbrahimin, kimin dinidir bu? İbrahimin hənif olan din. Yaxşı, İbrahim kim idi? Kimdir İbrahim ki? Allah Taala bizə əmr eləyib ki, biz onun hənif dininə tabi olaq, onun dini ilə gedək. Peyğəmbərinə də onu əmr edir. Thumma əvhayna iləkə ənittəbiə millətə İbrahimə hənifə. Sonra sənə vəhy etdi ki, İbrahimin hənif dininə tabi ol. Həm Peyğəmbərinə əmr edib, həm də bizə deyir ki, vəttəbiə millətə İbrahimə hənifən. İbrahimin hənif dininə tabi olun. Kim idi İbrahim? İbrahim Rəhmənin xəlili idi. Hansı ki, Allah Taala ona özünə xəlil olaraq seçir. Xəlil də sevginin ən yüksək mərtəbəsidir. Yəni, xəlil odur ki, bunun qəlbində Allahdan başqasına yer yoxdur, olmaz. Orada Allahdan başqasına yer olmaz. Elə ki, bir az yer oldu öz oğluna, Allah Taala onun imtihanı çəkdi ki, sənə olmaz. Başqasına olar, amma sənə olmaz. Eləcə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Allahın xəlili idi. Bəziləri deyir ki, İbrahim Allahın xəllidir, amma Muhammed sallallahu əleyhi və səlləm Allahın həbibidir. Bu düzdür. Niyə? Bu Peyğəmbər sallallahu əleyhi və səlləmin şənini aşağı salmaqdır. Demək ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Allahın həbibidir. Bu Peyğəmbər sallallahu əleyhi və səlləmin şənini aşağı salmaqdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm çünki xəlillik həbiblikdən daha üstün bir mərtəbədir. Necə ki Allah Taala İbrahim əleyhissalamı xəlil seçib, Peyğəmbər sallallahu əleyhi və səlləm də Buxari və Müslimdə gələn hədisdə deyir: "Fə innallaha qad ittəxəzəni xəlilən kəmə ittəxəzə İbrahimə xəlilən və ləv kuntum muttəxizən min ümməti xəlilən lattəxəztu Əbəbəkrin xəlilən." Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allah İbrahimi özünə xəlil seçdiyi kimi məni də özünə xəlil seçib. Əgər ümmətimdən kimsə xəlil seçmək mənə icazə verilsəydi, mən Əbubəkri özümə xəlil seçərdim. Deməli, İbrahim əleyhissalam kim idi? Rəhmanın xəlili idi. Hansı ki, Allah onu özünə xəlil seçmişdi. Həniflərin imamı idi. Peyğəmbərlərin atası. Hansı ki, Allah Taala onun zürriyyətində peyğəmbərlik və kitab verdi. Peyğəmbərlik və kitab verdi. Hansı ki, Allah Əzzə və Cəllə onu vəsf elədi ki, o Allahın mömin qullarındandır. Olaraq Allah onu vəsf elədi. Allah Əzzə və Cəllə onu barədə xəbər verdi ki, ahirətdə də salihlərdəndir. Allah Taala onu insanlara imam etdi. Rəbbinə salamat, təmiz, pak qəlblə gəldi İbrahim əleyhissalam.
O İbrahim əleyhissalam ki, Rəbbi ona təslim ol dediği zaman dedi ki, aləmlərin Rəbbinə təslim oldum. O İbrahim əleyhissalamdır ki, öz qövmünə inkarı elan elədi və onlardan uzaq olmasını, Allah yolunda onlara düşmən kəsildiyini elan elədi, xəbər verdi. Allah Azze ve Celle onu barədə buyurur ki, o öz atasından uzaqlaşır və deyir ki, İnnəni bəraun mimmə təbudun. Atasından və qövmündən uzaqlaşdığını elan edir. Atasından və qövmündən. İnnəni bəraun mimmə təbudun. Mən sizin ibadət etdiklərinizdən uzaqam. İlləlləzi fatarani. Yalnız məni yaradandan başqa. O İbrahim əleyhissalamdır ki, Allah Taala əmr eləyib ki, o bizim üçün gözəl nümunə olsun. Necə ki Allah Taala buyurur ki, qad kənət ləkum usfatun həsədətun fi İbrahimə vəlləzinə məhu. Artıq İbrahimdə yərhamkullah və onunla birlikdə olanlarda, ona tabi olanlarda, onunla birlikdə olanlarda, yəni İbrahimdə və onunla birlikdə olan peyğəmbərlərdə sizi üçün gözəl nümunə var. İzqalu li qovmihim, o zaman ki onlar öz qovmlərinə belə demişdilər. İnna bura'u minkum və mimma ta'buduna min dunillah. Biz sizdən və sizin Allahdan başqa ibadət etdiklərinizdən uzaqıq. Bu bir. Kəfərna bikum. Sizə küfr etdi. Yəni Allahdan başqa ibadət olunanların hamısı, nə varsa hamısının ibadətini neyirik, inkar edirik, küfr edirik. Bu iki. Və bədə beynənə və beynəkumul ədəvətü vəl bəğdəu əbədən hətta tu'minu billəhi vəhdə. Mümtəhinə surəsinin 4. ayəsi. Və bizimlə sizin aranızda düşməntilik və nifrət başladı. Nə vaxta qədər? Sabaha qədər, bir günə qədər, əbədi olaraq, nə vaxta qədər, hətta tək Allaha iman gətirənə qədər, hətta tək Allahı ibadətdə təkləşdirənə qədər. O İbrahim idi ki, Allahın tohidinə dəvət etdi və haqqı açıq aydın bəyan etdi. Allah yolunda Allah üçün qınayanın qınasından qorxmadı. Bütləri öz əli ilə qırdı. Və qövmü onu oda atdı. Qövmü ona oda atdığı zaman dedi ki, Həsbiyallahu və ni'məl vəkil. Allah mənə yetər, o necə gözəl vəkildir. Bu anda od onun üçün soyuq və salamat oldu. Allah Taala o da əmr eləyir ki, Qulna ya naru kuni bardan wa salaman ala İbrahim. Ey dedik ki, ey od, ey atəş, İbrahim üçün soyuq və salamat ol. Soyuq və salamat nə deməkdir? Yəni hətta sənin bu soyuqluğun belə İbrahimə zərər verməsin. Çünki biz bilirik ki, nəsə soyuq olarsa İnsana zərər verə bilər, xəstələnə bilər, üşüdə bilər, dona bilər. Amma Allah Taala əmr elədi ki, o da. Sənin soyuqluğun belə, yəni soyuq və salamat ol. Yəni sənin soyuqluğun, sərinliyin belə ona zərər verməsin. Sonra İbrahim əleyhissalam nə edir? Deyir ki, mən Rəbbimə hicrət edirəm, Rəbbimə yönəlirəm, Rəbbimə gedirəm. Allah Azze və Cəllə onu yönəldir ki, öz əhlini və evladını heç bir bitki, insan olmayan yerə tərk eləsin. Tərk etsin ki, orada tohid bayrağını uzatsın. İbrahim əleyhissalam. Və həmin yer tohid sığınacağı olsun. Və İbrahim əleyhissalam oğlunu orada tərk edir ki, tohidə dəvət etsin orada. Bu su olmayan, bitki olmayan, yemək olmayan bir vadidə tərk edib gedir.
Çünki Allah Taala ona bunu əmr eləyir. Ona görə də Həcər anamızı və İsmaili tərk eləyəndə bu quraqlıq səhrada, hansı ki nə su var idi, nə bitki var idi, nə yemək var idi, tərk eləyib gedəndə Həcər anamız İbrahim əleyhissalama tabi olur, İsmailin anası və deyir ki, bizi bu yerdə necə tərk edirsən? İbrahim əleyhissalam cavab vermir, sualı təkrarlayır. Hətta deyir ki, Ummu İsmail deyir ki, Allah sənə bunu əmr edib, Allah əmr edib ki, bizi bu vadidə qoy get, deyir ki, bəli. Nə deyir? O da deyir ki, o zaman Allah bizi zay etməz. İmana baxın. O zaman Allah bizi zay etməz. Sonra İsmail böyüyüb atası ilə çalışmaq həddinə çatdıqda, yəni uşaqdır, balacadır, körpədir, oynadırsan, onun qayğısını çəkirsən, keşiyini çəkirsən, yedizdirirsən, içizdirirsən, ücəy böyüyüb səninlə çalışmaq vaxtına çatıb, ücəy sənə yardım eləyir, sənə kömək eləyir, işlərini yerinə yetirir, işləyir, pul qazanır. Bu hala çatdığı zaman Allah Taala əmr edir ki, öz əlinlə evladını kəs. Təsəvvür eləyin. Bu necə böyük bir bəladır və necə böyük bir imtihandır. Öz oğlunu, evladını öz əli ilə kəsməyi ilə imtihan olunur. Allah Taala ona bunu əmr eləyir. Neynir İbrahim əleyhissalam? Onun Allahın əmrini qəbul etməsindən başqa heç bir şey eləmir. Yalnız nə edir? Allahın əmrini qəbul edir. Ona görə də Allah Taala buyurur ki: "Fələmmə əsləmə və təlləhu lilcənin və nədaynahu əyyə İbrahim qad səddəqtə rüyə." Onların hər ikisi təslim oldu olub və üzü üstü yerə qoyduğu zaman ikisi də təslim olub oğlunu, yəni kəsmək üçün üzü üstə yerə qoyduğu zaman biz belə xitab etdik. Dedik ki, ey İbrahim, artıq sən yuxunun düzgünlüyünü təsdiq etdin. Və bu İbrahim əleyhissalam böyük imam, hansı ki qəlbi rəhman üçün idi, evladı qurban idi və bədəni oda atıldı və malını iki gələn qonağı üçün sərf elədi, kəsdi və bu hörmətli Peyğəmbər sallallahu aleyhi və səlləmə deyildiyi zaman ki, ya xeyral bəriyyə, ey bəşəriyyətin ən xeyirlisi, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, o İbrahimdir. Hədisə Albani rahimullah səhih deyib. İbrahim əleyhissalam bu ümməti sevirdi. Muhammed ümmətini, müsəlman ümmətini sevirdi. Ona görə də bu ümmətə salam göndərib. Tirmizidə və qeyrilərində rəvayət olunan hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, mən İsra gecəsi İbrahimlə görüşdüm. Dedi ki, mənə dedi ki, ey Məhəmməd, ümmətinə məndən salam de. Və biz də deyirik ki, və aleyhissəlam və rəhmətullahi və bərəkətuh. Və sonra deyir ki, onlara xəbər ver ki, cənnətin torpağı gözəldir. Suyu şirindir və cənnət düz geniş bir yerdir. Onun əkini, ağacları, Subhanallah, vəlhəmdülilləh, və lə iləhə illallah, və Allahu Əkbər zikridir. İbrahim əleyhissalam barəsində Peyğəmbər sallallahu aleyhi və səlləm xəbər verib ki, qiyamət günü ən birinci geyindirilən
şəxs olacaq. Necə ki Buxarinin səhihində varid olub. İbrahim əleyhissalam o peyğəmbərdir ki, peyğəmbər sallallahu əleyhi və səlləm peyğəmbərlərin içində 124 min peyğəmbərin içində yalnız onun dininə tabe olmağa əmr olunub. Allah Teala deyir ki, "Summa uhayna ileyke an ittabi millete İbrahim hanife." Sonra sənə vəhy etdi ki, İbrahimin hənif olan dininə tabe ol. Nəhl surəsi 120-ci ayədə. Və o peyğəmbər idi ki, ümmət də onun dininə tabe olmağa əmr olunub. Fəttəbi o millətə İbrahimə hənifə. İbrahimin hənif olan dininə tabe olun. Allah Teala onun barədə buyurub ki, Qul innəni hədəni Rabbi ilə sıratim müstəqim. De ki, həqiqətən məni Rəbbim düz yola yönəldi. Dinən qiyəmən millətə İbrahimə hənifə. Düz dinə. De ki, həqiqətən məni Rəbbim düz yola yönəldiyib, düz yola yönəldiyib, doğru düzgün dinə, İbrahimin hənif olan dininə. Allah Teala Peyğəmbər sallallahu əleyhi və səlləmə əmr edir ki, belə desin. Qul innəni hədəni Rabbi ilə sıratim müstəqim. De ki, həqiqətən məni Rəbbim düz yola yönəldiyib, doğru düzgün dinə, İbrahimin hənif olan millətinə, dininə. Allah Teala onu barədə buyurub ki, İbrahim əleyhissalam barədə وَمَنْ يَرْغَبُ عَمْ مِلَّتَ İbrahim'e اِلَّا مَنْ سَفْيَ نَفْسَ Səfəhlərdən başqa onun dinindən kim üz döndərər? Səfəhlərdən başqa onun dinindən kim üz döndərər? Həqiqətən İbrahimin milləti, İbrahimin dini hidayətin həqiqətidir. وَقَالُ كُنُ هُدًا اَوْ نَصَارَ تَحْتَدُ Dedilər ki, ya Yahudi olun, ya da Nasrani olun ki, hidayət olmasın. Yəni, əgər hidayət olmaq istəyirsinizsə, düz yolda olmaq istəyirsinizsə, ya Yahudi olun, ya da Nasrani, xəsbəraz olun. Allah Teala nə deyir? Qul bəl millətə İbrahimə hənifə. De ki, əksinə biz İbrahimin hənif olan dinindəyik. Deməli, hidayət olmaqdan ötürü nə olmalısan? İbrahimin dinində olmalısan, İbrahimin hənif yolunda olasan. Hənif dinində olmalısan, o zaman nədir? Doğru yolda olarsan. Yəni, hidayət Yahudilikdə və Nəsranilikdə deyil. Hidayət İbrahimin hənif dinindədir. Deməli, bu idi İbrahim əleyhissalam və budur onun dini tövhid, qəlbin və əzaların Allaha meyl etməsi, hətta qəlb tək, yəni qəlb tək Allah üçün sevgi, qorxu, ümidlə dolana qədər. İbrahimin dini olan tohid budur. Qəlb tək Allah üçün sevgi, qorxu, ümid ilə dolana qədər meyl etməsidir. Həm qəlb insanın, həm də əzaları Allaha meyl edir. Nə vaxta qədər hətta qəlb Allah, tək Allah üçün olsun, sevgi ilə, ondan qorxaraq və ona ümid bəsləyərək, ona dua edərək, nəzri ona deyərək, qurbanı ona kəsərək, bütün ibadətin növlərini Allaha sərf edərək, dini Allaha ixlaslı edərək, dostluğu Allah üçün olmaq, Allahın qulları ilə dost olmaq, Allahın dini üçün olmaq, uzaqlaşmağı Allahın əmrinə zid bütün şeylərdə olmaqla, Allah və Rəsuluna düşmənçilik edənlərdən uzaqlaşmaqla İbrahimin bax dini budur. Hansı ki heç kəsə icazə deyil, icazəli deyil ki, heç kim icazəli deyil ki bu dindən üz döndərsin.
Əslində dediyimiz kimi ondan üz döndərənlər yalnız kimlərdir? Səfehlərdir. Və özlərini zay edənlərdir. Bu millət barəsində müəllif deyir ki, həmin bu dini şərh edərək Ən tə'budallaha vəhdəhu müxlisən ləhuddin. Bu nədir? İbrahimin dini nədir? Allaha dini ona ixlaslı edərək ibadət etməyindir.